Salam olsun buradan herkese. Biz hal-hazırda Kəlbəcər rayonundayıq. Kəlbəcər və digər işğaldan azad olmuş torpaqlarımız uğrunda gedən döyüşlərdə şəhid olmuş qardaşlarımıza Allahdan rəhmət, ailələrinə səbr diləyirik. Yağlı qardaşlarımıza Allahdan şəfa diləyirik. Qardaşlarımız qanımız yerdə qalmadı. Yaşasın Azərbaycan ordusu! Yaşasın Azərbaycan xalqı! Yaşasın Ali Baş Komandamız, Cənab Prezidentimiz İlham Əliyev! Qarabağ bizimdir! Qarabağ Azərbaycandır!